Salam dostlar, xoş gördük yenidən sizi. Bugün sizə ümumiyyətlə niyə psixoloqa getmək lazımdır, ümumiyyətlə psixologiya nədir? Bu ilə bağlı qısa olaraq qısa bir məlumat verdim. 2006-cı ildə Dünya Səhiyyə Təşkilatı bir açıqlama yaydı və bir il boyunca bunun təbliğatı ilə məşğul oldu ki, bütün xəstəliklərin yaranma səbəbi, eyni zamanda genetik xəstəliklərin aktivləşmə səbəbi psixoloji amillərdir. Yəni, qısası, sizin həyatınızda baş verən İstər fizioloji proseslər, istər də sosial proseslərin arxasında psixoloji amillər durur. Siz yaşadığınız bütün xəstəliklərində, siz yaşadığınız hər hansı bir uğursuzluqlarında, yaşadığınız hər hansı bir qorxularında, komplekslərində, hamısının kökündə psixoloji amillər durur. Məhz buna görə insanlar psixologa müraciət etməsinə və psixoloji dəstək daimi mütəmadi olaraq bir psixoloqla ünsiyyətdə olması həyatı üçün çox vacib bir addımdır. İnsanlar, ümumiyyətlə Avropada, Amerikada və bir çox artıq bildiyim qədər 40-dan çox ölkədə, dünyada hal-hazırda 40-dan çox ölkədə psixoloji xidmət zaten artıq dövlət tərəfindən zəruri bir prosesə çevrilibdir və ayda 2 dəfə heç olmasa insanlar psixoloji dəstək alırlar. Nə üçün? Çünki İnsanların bəlli yaş dönəmlərindəki müəyyən böhran vəziyyətləri, bəlli situasiyalarda verə biləcəkləri emosional reaksiyalar onları ciddi şəkildə yanlış emosional qərarlar verməyə sürükləyir ki, bu da sonradan ciddi travmalara çevrilir, həyatınla bağlı yanlış addımlar atmasına səbəb olur ki, bu da onun insanların həyatını ciddi bir şəkildə mənfi yöndən zədələyir və mənfi yöndən onun həyatını böyük təsir göstərir. Məhz bunlardan sığortalanmaq üçün məhz elə insanlar psixoloqa getməlidir. Psixoloq sizin emosional baxımından verə biləcəyiniz bütün qərarlara tərəfsiz baxan bir mütəxəssisdir. Və o sizi, əgər mütəmadi olaraq bir psixoloji dəstək alarsınızsa, o sizi yanlış qərarlardan, emosional qərarlardan, travmalardan, müəyyən psixoloji narahatlıqlardan, pozuntulardan, hətta fizioloji xəstəliklərin yaranmasından qoruyar. Və bu da dolayısıyla sizə qarşılığında nə verər? Xoşbəxt, harmonik və uğurlu bir həyat, həzz ala biləcəyiniz bir yaşam tərzi sizə verə bilər ki, nəticə itibarilə də bizim sonuçta hər bir insanın arzuladığı da məhz budur. Qısası, arzularınızın həyatının keçməsində və arzularınızı yaşaya bilmənizdə bir psixoloqla mütəmadi münasibətiniz çox müsbət mənada sizə yön verə bilər və təsir eləyə bilər, sizin həyatınızda böyük rol oynaya bilər. Sağ olun, gələn videolarda görüşənə qədər, əgər bəyənsəniz, səhifəmizə abunə olmağı unutmayın, gələn görüşlərinə qədər.